Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Bildiyiniz kimi, hələ bir neçə il öncə Respublika Prezidenti İlham Əliyev dövlət xəstəxanalarında pulsuz xidmətin həyata keçirilməsi barədə göstəriş verdi. Ancaq Prezidentin bu göstərişinə baxmayaraq, bəzi dövlət xəstəxanalarında tibbi xidmətlərin əksəriyyəti pul ilə həyata keçirilir. Bu baxımdan Zərifə Əliyeva adına göz klinikasının problemləri də bugün ölkə ictimaiyyətini narahat edən ən aktual məsələlərdən biridir. Təbii ki, bu aktuallığı şərtləndirən ən vacib cəhət xəstəxanada baş verənlərin vətəndaşlarımızın həm fiziki, həm də mənəvi durumları larına bilavasitə təsir etməsidir. Ölkənin bu ən məşhur tibb müəssisəsində baş verənləri isə heç də progressiv və ürək açan hallar kimi qiymətləndirmək olmaz. Çünki klinikada korrupsiya və rüşvətxorluq baş alıb getsə də, müvafiq qurumların reaksiyası gözə dəymir. Burada həkimlər qanunsuz olaraq pulu olmayan xəstələri əməliyyat etməkdən boyun qaçırırlar. Belə hallar dəfələrlə baş versə də, şikayətçilərin sayı günü-gündən artsa da, nədənsə Səhiyyə Nazirliyi ölçü götürməyə tələsmir. Bu yaxınlarda bu klinikada həkimlərə hörmət gətirməyən hadisələrdən biri baş verib. Zərifə Əliyeva adına göz klinikasının həkimləri klinikaya müraciət edən təqaüdçü Novruzovanı pulu olmadığı üçün əməliyyat etməkdən boyun qaçırıblar. Korrupsiya.az saytının verdiyi məlumata görə vətəndaş Novruzovanı klinikanın şöbə müdiri Nurana xanım Şahin Məmmədova yönləndirib. Şahin Məmmədov onun gözlərini müayinə etdikdən sonra hər iki gözündə mirvari suyu olduğu üçün gözlərinin əməliyyat olunmasının zəruriliyini bildirir və xəstənin əməliyyat olunması üçün mütləq şəkildə qeyd olunan müayinələrdən keçməsini tapşırır və bildirir ki, müayinələrdən keçdikdən sonra Sədaqət xanım bir həftə ərzində əməliyyat olunacaq. Sədaqət Novruzova bütün müayinələrdən keçmək üçün heç də az olmayan məbləğdə pul ödəməli olur. Bütün müayinələrdən keçdikdən sonra yenidən Şahin həkiminin yanına gəlir. Şahin Məmmədov yaşlı qadına bildirib ki, köməkçisi Minə xanıma yaxınlaşaraq ondan əməliyyat haqqında məlumat alsın. Həkimin köməkçisi ilə danışarkən məlum olub ki, klinikada Şahin Məmmədov tərəfindən gözün lazerli əməliyyatı 800 min manata, sadə əməliyyat isə 500-600 manata həyata keçirilir. Vətəndaş Sədaqət Novruzova buna etiraz olaraq təqaüdçü olduğunu, cənab prezident İlham Əliyevin vətəndaşların pulsuz tibbi yardımla təmin olunmasına göstəriş verdiyini və klinikanın dövlət büdcəsindən maliyyələşdirildiyi üçün ondan pul tələb etmək haqqlarının olmadığını diqqətə çatdıranda isə köməkçisi Minə xanım ondan nə qədər pul vermək imkanının olduğunu soruşur. O isə cavabında 100 manat verə biləcəyini bildirib. Minə xanım onu əməliyyat edəcəklərini söyləsə də, həkim Şahin Məmmədov məbləğin az olduğunu bəhanə gətirərək xəstəni əməliyyat etməkdən boyun qaçırıb. Belə olduğu halda vətəndaş Sədaqət Novruzova şöbə müdiri Nurana xanıma yaxınlaşaraq əməliyyat olunması üçün onu başqa həkimin qəbuluna yazmasını istəyib. Şöbə müdiri isə cavabında klinikanın bütün həkimlərinin Antalya şəhərində konfransda olduqlarını və klinikada hazırda Şahin Məmmədovdan başqa həkimin olmadığını qeyd edib. Sədaqət xanım şöbə müdirinə klinikada Rövşən adında bir həkimi də gördüyünü bildirib. Nurana xanım Rövşən həkimlə əlaqə saxlayaraq Şahin Məmmədovun hansısa səbəbə görə əməliyyat etməkdən boyun qaçırdığı xəstəni müayinə etməsini xahiş edib. Amma xəstənin pulu olmadığını başa düşən həmin həkim də onu aldadaraq əməliyyata ehtiyac olmadığını və güya 3 ay dərmanlarla müalicə olunduqdan sonra gözlərinin əməliyyata hazır olacağını bildirib. Deyirlər, balıq başdan iylənər. İnanmaq çətindir ki, baş həkim baş verən bu biabırçılıqdan xəbərsizdir. Əslində, Zərifə Əliyeva adına göz klinikasında yer almış müxtəlif neqativ hallar bu tip müəssisəsində baş verən çeşidli qanun pozuntuları barədə uzun-uzadı danışmaq da olar, yazmaq da. Amma klinikada cərayə nədən bu hadisələrdən cəmiyyətimizin böyük əksəriyyəti əziyyət çəkir və xəbərdardır. Ehtimal etmək olar ki, elə Səhiyyə Nazirliyi də məhz bu əksəriyyətə aiddir. Lakin Nazirliyin qaynar xəttinə edilən zənglər nəticəsində daxil olan şikayətə hələ əhəmiyyət verilməyib. Bəs onda görəsən, bu rüsvayçılığın qarşısını almaq üçün daha nəyi, nə qədər gözləməli olacağıq? Baş həkim problemləri həll etməkdənsə suallardan yayınmağa çalışır. İcbari tibbi sığorta sisteminin tətbiqi uzun zamandır müzakirə olunur. Ancaq yenə də ciddi şəkildə ictimai müzakirələrə ehtiyac var. Bu sahənin mütəxəssisləri cəmiyyətə ətraflı izahatlar verməli, maarifçilik işləri aparılmalıdır. Çünki bu məsələ tək qanunla həll olunması deyil, insanlara sığorta sistemində necə istifadə olunması izah edilməlidir. Bununla bağlı ictimai televiziyada verilişlər hazırlanmalı, mütəxəssislər dəvət olunaraq sistemin mahiyyətini əhalimizə izah etməlidirlər. Axar.az xəbər verir ki, bu sözləri tibbi sığorta haqqında qanun layihəsinə dəyişiklikləri müzakirəsi zamanı millət vəkili Siyavuş Novruzov deyib. İnsanlar hesab edir ki, qanun qəbul edildi və hansı xəstəliyi olsa sığorta kağızını göstərib müalicə olunmalıdır. Ona görə də insanlara izah edilməlidir ki, paketə nələr daxildir və proses necə olacaq. Bu işdə peşəkar kadr potensialına ehtiyac var.
kimlərsə bugünə qədər yarım ştat işləyib və bu hansı formada olacaq, seçim necə aparılacaq, hansı həkimlər insanlara xidmət göstərəcək və s. kimi suallar öz cavabını tapmalıdır. Biz həkimlik sistemini hərbi sistem kimi etməliyik. Həkim bölgəyə ezam olundusa, mütləq ora getməlidir, millət vəkili bildirib. Siyavuş Novruzova görə elə hal olur ki, Azərbaycan Tibb Universitetini bitirənlər məhz Bakıda qalıb burada özəl tibb müəssisələrində işləmək istəyirlər, yaxud da qərar qəbul ediləndə adını hardasa yazdırır, amma burada hansısa klinikada fəaliyyət göstərir. Yəni bu sahədə cavabı alınacaq suallar çoxdur. Bu təcrübəni həyata keçirən bir çox inkişaf etmiş ölkələrin nəticələri ilə maraqlanmışam. Məlum olub ki, hələ də ən inkişaf etmiş ölkələrdə belə bu problemlər öz həllini tamamilə tapmayıb. Çalışmalıyıq ki, ölkədə icbari tibbi sığortaya keçid vətəndaşlar arasında narazılıqlara səbəb olmasın. Əsas məsələ bu sistemin vətəndaşların sağlamlığına xidmət etməsidir. Azərbaycanda kifayət qədər müasir tibbi avadanlıqlar var, amma hələ də onları işlədə bilən mütəxəssislər kifayət qədər deyil. Ona görə də bu avadanlıqları işlədə bilən kadrların olması vacibdir. İcbari tibbi sığortadan yararlanan vətəndaş gəlib deyəcək ki, pulumu ödəmişəm və tələb edəcək ki, mənə düzgün diaqnoz qoyun. Problem olanda məhkəmə çəkişmələri başlayacaq. Ona görə də ictimai müzakirəyə ciddi şəkildə ehtiyac var. 1-2 rayonda bunu həyata keçirmək olar. Bütövlükdə respublikanı əhatə etmək üçün tam şəkildə əminlik olmalıdır. Əminlik olduqdan sonra sistemi ölkə üzrə tətbiq edə bilərik deyə Siyavuş Novruzov bildirib. Xaçmazın yeni icra başçısının Elit Oteldə yaşaması barədə xəbər ciddi müzakirələrə səbəb oldu. Bunun ardınca isə Elnur Uzayevin Arış Şadlıq Sarayının arxasında ev kirayələməsi haqda informasiyalar yayılıb. Əlbəttə, icra başçısının harda qalması onun şəxsi işidir. Lakin ictimaiyyəti maraqlandıran budur ki, uzun illər Xaçmazı rəhbərlik edən ayrı-ayrı şəxslərin yaşadığı qonaq evi adlanan xidməti ev və onun həyətindəki digər binanın taleyi necə olub? Şimal xəbərlərinin araşdırmasına görə 2002-2004-cü illərdə Xaçmazın icra başçısı olmuş Əbilfəz Hüseynov buranı özəlləşdirib. Onun yerinə təyin edilmiş Şəmsəddin Xanbabayev bir müddət sələfinin razılığı ilə qonaq evində qalıb, sonradan özəlləşdirməni ləğv etmək üçün rayon məhkəməsinə müraciət edib. Nəticədə yaşayış binası Əbilfəz Hüseynovun əlindən alınıb. Bunun ardınca Şəmsəddin Xanbabayev qonaq evini özəlləşdirib. Həyətdəki digər tikili isə 1992-1993-cü illərdə inşa olunub. Sabiq icra başçısı Mehdiyevin sərəncamı ilə bu binaya da xidməti ev statusu verilib. Həmin yaşayış binasından bir neçə il rayon polis şöbəsinin rəhbərləri istifadə ediblər. Sonradan bu binada polis rəislərindən biri tərəfindən özəlləşdirilərək satılıb və yerində yenisi inşa edilib. Deyilənlərə görə həmin evi hazırda icra başçısının mavini işləyən Bəxtiyar Osmanov alıb. Beləliklə, Xaçmaz rayon icra hakimiyyəti xidməti evlərdən məhrum edilib. Adını çəkilməsini istəməyən hüquqşünas ekspertin Şimal xəbərlərinin açıqlamasına görə qonaq evinin özəlləşdirilməsi qanunsuzdur. Əgər birinci özəlləşmə məhkəmə qaydasında ləğv edilibsə, deməli ciddi əsaslar olub. Çox ehtimal ki, Şəmsəddin Xanbabayev səlahiyyətlərindən istifadə edərək vəziyyəti öz xeyrinə dəyişib. Bütün hallarda məsələ araşdırılmalıdır. Özəlləşmənin hansı qanuna və hüquqi əsaslara söykənərək həyata keçirilməsi yoxlanılmalıdır. Yeni icra başçısı da məhkəməyə müraciət edə bilər. Müsahibimizin qənaətincə, söhbət qonaq evində kimin yaşamasından yox, binanın hüquqi statusunun bərpasından gedir. O da nəzərə alınmalıdır ki, hazırda Xaçmazda icra hakimiyyətinə məxsus yaşayış binası yoxdur. Noyabrın 25-də gecə saatlarında çökən Bibiyəbət yolu bu ilin martında təmir olunaraq istifadəyə verilib. Yeni Sabah xəbər verir ki, həmin yol bu il martın 1-də çöküb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi təmir işlərinə başlayıb və mart ayının sonlarında bu yol yenidən istifadəyə verilib. Bibiyəbət yolunda 2015, 2017 və 2018-ci illərdə də təmir işləri aparılıb. Lakin keyfiyyətsiz iş üzündən hər dəfə bu yolda çökmə baş verib. Görünür, sonuncu dəfəki təmirdə də keyfiyyətə önəm verilməyib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbəri Salih Məmmədov 2015-ci ildən yol təsərrüfatına rəhbərlik edir. 2015-ci ildən bu yana Bibiyəbət yolu demək olar ki, hər il təmir olunur. Büdcədən milyonlarla vəsait xərclənməsinə baxmayaraq, bu yolun ömrünü bir ildən artıq uzatmaq mümkün olmur. Bəlkə də ona görə ki, Salih Məmmədov, məsələn, Nabrandakı villasının tikintisinə göstərdiyi diqqəti bu yola göstərmir. Bibiyəbət yolunda torpaq sürüşməsinin qarşısını almaq üçün tikilən istinad divarları hörmətli Salih Məmmədovun bəhs etdiyimiz villasının hasarı ilə müqayisədə çox kövrəkdir. Amma bu, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədrini o qədər də narahat etmir. Axı yol onun şəxsi mülkü deyil, yollar ümumi istifadədədir. Oradan rəiyyət də istifadə edir. Hər il onun təmirinə xərclənən vəsait də Salih Məmmədov
pulun şəxsi vəsaiti deyil, xalqın puludur. Nə qədər istəyirsən xərclə. Amma villa şəxsi əmlakdır. Onun keyfiyyətli olması əsas şərtdir ki, Salih Məmmədov orada rahat dincələ bilsin. Villanın uça biləcəyi təhlükəsini düşünüb narahat olmasın. Oxucular da intizarda qalmasın. Villanın fotosunu da təqdim edirik. Buyurun, baxın, müqayisə aparın. İspaniyaya da korrupsiya şübhəsi doğuran böyük vəsaitlər yatırılıb. Söhbət 100 milyonlarla avrodan gedir. Pullar daha çox daşınmaz əmlaka, o cümlədən Mallorca, Kanar adaları və Malaqadakı bahalı turizm zonalarında otellərə, restoranlara yönəldilib. Təkcə keçmiş yüksək vəzifəli məmurlardan birinin oğlu bu ölkəyə ən azı 70 milyon avro yatırıb. Azalın keçmiş idarə rəislərindən biri Diskaya'da iki şirkət qurub. Sabiq vergilər naziri Fazil Məmmədov nizamnamə kapitalı 4,5 milyon avro olan şirkət vasitəsilə Mallorca'da bahalı otel alıb. Nazir müavinlərdən birinin oğlunun və onun həyat yoldaşının adına İbiza'da daşınmaz əmlak şirkətləri qeydiyyatdan keçib. Keçmiş deputat Bakı Dövlət Universitetinin rektoru Abil Məhərrəmovun içki biznesinin əsasını təşkil edən bu şirkət isə Malaqada fəaliyyət göstərir. Gömrük Komitəsində qanunsuz olaraq Gürcüstan nömrəli avtomobillərə depozit tələb edərək prezidentin göstərişini sabotaj edirlər. Yeni Sabah xəbər verir ki, bu barədə keçmiş deputat iqtisadçı Nazim Bəydəmirli bildirib. O, xatırladıb ki, bir neçə il bundan öncə prezident İlham Əliyevin Gürcüstana səfəri zamanı soydaşlarımızın müraciəti nəzərə alınaraq həmin depozit norması ləğv edilib. Nazirlər Kabinetinin minik avtomobillərinin müvəqqəti idxalı ilə bağlı 305 saylı qərarında da heç bir depozit anlayışı yoxdur. Beləliklə, Gömrük Komitəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin adından yayılan bəyanat həqiqəti əks etdirmir və əhalini çaşdırmağa yönəlib. Bu qurum həm də Prezidentin Nazirlər Kabinetinin müvafiq qərarlarını pozur, öz bildikləri kimi yozurlar deyə Bəydəmirli bildirib. İqtisadçı qeyd edib ki, ölkələr arası avtomobil tranziti və müvəqqəti idxal həm də dövlətlər arası müqavilələrə, beynəlxalq konvensiyalara uyğun tənzimlənir. Eşitdiyimə görə, Gürcüstan tərəfi də Azərbaycan gömrüyünün bu öz fəaliyyətinə görə Gürcüstan ərazisinə daxil olan Azərbaycan nömrəli avtomobillərə 8 min lariyə qədər depozit almağı planlaşdırır.